oy tapşırmış o plakada. Ama şu an burada hamısı ötçen askerlerimiz hamısı da bilip ben babası bana Alhamid de Allah onun ruhu şad eləsin. Birinci babası oldu, ikinci babası benim. Elimizin adetine kaydıralım mı? Ha buna hamı hoş gelip Allah yine deyelim. Allah hamısını var eləsin. Allah buna gelen insanları yüreği burada olup buna gelebilmeyenlerin de işine van diləsin. Onlar da var eləsin. Buna yüreği burada olup burada ben birinci dereceli aile yoldaşım, o özü de bir dakika yüreği buradadır, her samiyesi buradadır. Ancak mesela gelebilmedi, bir məqsəd adam özü gelebilmedi. Yani gelebilmeyen yüreği isteyen adamlarla çoktur. Nihazı biraz oynamışa görmüşsün, kankişi yerine boşdu. Allah yani hamısın var eləsin, gelenler de gelmeyenler de yaxşı eləsin. Hoş eləsin, biz de hem meşalların feyişlerine iştirak edilir. Buyur kısmet. Baba hakkında bir iki kısa şey deyirəm. Başımdan uzaqlaşma kalıyorum size, sen ilə sənə de olmazsan. Deyir, oğlum babaya en şirin payı, oğlum babaya en şirin payı, evlensin hediye məvəsi olsun. Allah nəzərində saxlasın onu, körpə kızı evinə dolsun arasında. Ömrü təzələnir nəvə gələndə, ömrü təzələnir nəvə gələndə, dost qohum sevinir körpə güləndə. Bu sevinci paylaşanda böləndə istərəm herkesin evində olsun. İstərəm herkesin evində olsun. Oğlan ya kız heç fərqi yoxdur. Olmasa töhməti, minnəti çoxdur. Şükür yaradana gözləri toxdur. Burasından gözləri toxdur. Mən sizin bir fəhrə xalan inşallah gələcəm, ona dəvət edəcəm. İndi ona yazıq alamız bazarımız ona da olar doyacaqlar. Kübədə şehir deyim, yerinə düşmüşəm. Afəxəyə xala. İki kübədə şehir deyim. Özü getdi. Bu aqsaqqallar, mən dedim ki, aqsaqqallar bax həkədən nə deməksin. İki cavanlar bilmir, onun əllərində olub. Özü getdi, sözü qaldı yadigar. Umman idi hər kəlməsi nərəmin. Əvvəlki tək durma bükər, durma büküb qoyardı. Yığılmazdı genç süpəsi nərəmin. Əvvəlki tək durma büküb qoyardı. Yığılmazdı genç süpəsi nərəmin. Yalvarardı bizə öyrət nağılı. Bax bu sevgi, bu da qeyrət nağılı. Zümrüt quşu, Məlik Məmməd nağılı. Başlayardı fəlsəfəsi nərəmin. Başlayardı fəlsəfəsi nərəmin. Ay bəxəyə qalan. İsti çörək, çıxan kimi təndirdən. Cavanlar bilməz, indi maşallah yaşlarımızı bilər. İsti çörək, çan kimi təndirdən. Deyir, isti çörək, çan kimi təndirdən. Doymazdır. Tutduğu yağdan, pindirdən. Payız vaxtı sallanardı kəndirdən. Əvəliyi əlişləsin əlamin. Gənzliyimiz soğan kimi soyuldu. Ürəyimiz yüz yerindən oyuldu. İşə bax ki, muzeylərə qoyuldu, yun darağı, yun cəhrəsinə əmin. İşə bax ki, muzeylərə qoyuldu, yun darağı, yun cəhrəsinə əmin. Aqsaqqal bilər, bilər, aqsaqqal. Bəyaz teli zivələrin qarıydı. Bəyaz teli zivələrin qarıydı. Nəvələrin kamanıydı, tarıydı. Bir ocağın bütçəsiydi, barıydı. Tur kisəsi, düyünə